Son dəqiqə. Martın 6-sı Toplum TV-nin əməkdaşı Fərid İsmailovun televiziyanın əməkdaşının evində axtarış aparıldığı və onun saxlanıldığı deyilir. Bu barədə onun yaxınları məlumat verib. Onların deməsinə görə axtarış zamanı evdən 3100 avro götürüldüyü bildirilib. Üstəlik axtarışın vəkilin iştirakı olmadan aparıldığı vurğulanır. Toplum internet televiziyasının əməkdaşı Fərid İsmailov evindən tapıldığı deyilən pulun onun olmadığını bildirib. Bu barədə də onun yaxınları məlumat verib. Fərid bildirir ki, bu pul mənim deyil, pulum olsaydı borçlarımı verərdim. Yaxınlarının sözlərinə görə o həmçinin qeyd edib ki, səhhəti yaxşı deyil. Bu məlumatı da hələlik Daxili İşlər Nazirliyindən dəqiqləşdirmək mümkün olmayıb deyə sizin xəbərin Azadlıq Radiosuna istinadən xəbər vermişdir.